Liviyada baş verən daşqınlar nəticəsində həlak olanların sayı 6000 nəfərə çatıb, itkin düşənlərin sayı 10000-dən artıqdır. Bu barədə yeri hakimiyyət orqanları məlumat verib. Dağılmış binalar, aşmış avtomobillər və üzəri örtülmüş çoxlu sayda cəsəd. Qasırğadan sonra görünən bu mənzərə illərdir xaos və parçalanmanın davam etdiyi ölkəyə yeni bir zərb oldu. Daşqınlar ölkə tarixində ən ölümcül ekoloji fəlakətə yol açdı. Minlərlə insan həyatını itirib. 10 mindən çox insandan isə hələ də xəbər yoxdur. Bir neçə gün əvvəl Şimali Afrika ölkəsinin cəngini alan Daniel siklonu ölkənin şərq rayonlarına son 40 ilin ən güclü yağışlarını gətirdi. Ən acınacaqlı vəziyyət 6000 nəfərin itkin düşüyü Derna şəhərində qeydə alındı. Buradakı su bəndinin dağılması nəticəsində 100 min əhalisi olan şəhər su altında qaldı. Xilas edicilər su basmış yollar boyunca zərər çəkmiş ərazilərə çatmaqda çətinlik çəkir. Yerli sakinlər cəsədləri su və palçıqdan əlləri ilə çıxarmağa məcbur qalıb. Ölkənin Mülki Aviasiya Naziri dəniz, vadi və binaların altının cəsədlərlə dolu olduğunu bildirib. Sözün hər mənasında fəlakət. Bu acınacaqlı vəziyyətdir. Faciədir. Hər şeyimiz batdı. Əhalimizin yarısı, bəlkə də 90% məhv oldu. Hər iki xalamın evi suyun altında qaldı. Əmim oğlumda da vəziyyət eynidir. Bu soyqırımıdır. Biz cəsədləri kütləvi şəkildə daşıyırıq. Şiha rayonundakı xəstəxanaya minlərlə cəsəd gətirilib. Ölənlər arasında qadınlar, uşaqlar, kişi və qocalar da var. Təbii fəlakətdən daha çox ziyan çəkən Dernaya humanitar yardımlar gəlməkdə davam edir. Tripoli hökuməti, ölkənin şərqinə humanitar yardım karvanı, həkim briqadası və xilas edicilər göndərib. Regiona Türkiyə, Birləşmiş Ərəb Əmirliyi və Misirdən axtarış xilas etmə qrupları gəlib. Fransa isə səhra hospitalları göndərəcəyinə vəd verib.